Gürcüstanın erməniləri məskunlaşdığı Xalkariki bölgəsində Dağlıq Qarabağ müharibəsinin iştirakçısı erməni hərbi canilərindən olan Mixail Avagyanın büstünün açılışını pisləyir və baş verənlərə görə təəssüfünü bildirir. Bunu səs-TV açıqlamasında Gürcüstanın Gənc Diplomatlar Assosiasiyasının sədri Zurab Qvəntsadze deyib. O bildirib ki, büstün qoyulmasında məsuliyyəti Xalkarikinin meri daşıyır. O ki, qaldı Gürcüstanın Xarici İşlər Nazirliyinin, Başnazirin və digər rəsmilərin bu barədə rəsmi mövqeyinə düşünmürəm ki, onların kiçik bir kənddə hər hansı büstün açılışından xəbərləri olsun. Əminəm ki, məsələyə Gürcüstanın Xarici İşlər Nazirliyi və diplomatlar aydınlıq gətirəcəklər. Büst ermənilərin yaşadığı ərazidə qoyulub. Baş verənlər Azərbaycan və Gürcüstan münasibətlərinə ziyan vura bilməz. Çünki bu münasibətlərin əsası Ulu Öndər, Heydər Əliyev və Eduard Şvarnadze tərəfindən qoyulub. Azərbaycan, Gürcüstanın ən yaxın tərəfdaşı, qardaş ölkələrindən biridir. Azərbaycan, Gürcüstana 4 milyarddan çox investisiya qoyub. İki ölkə tərəfindən Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Qars kimi mühüm beynəlxalq layihələr həyata keçirilib. 2008-ci ildə Gürcüstanda müharibə zamanı Azərbaycan ölkəmizi neftlər təmin edib. Hava limanları bağlı olan zaman Avropa liderləri ölkəmizə gəlmək üçün Azərbaycanın hava limanından istifadə ediblər. Bütün bunlar iki ölkə arasında sıx münasibətlərin olduğunu göstərir və bunu heç kim poza bilməz. Zurab Qvəntsadze qeyd edib ki, Xalkalakidə məskunlaşan ermənilərin büst qoymaq niyyətinin arxasında iki ölkə arasında münasibətlərə xələl gətirmək dayanır. Amma onlar məqsədlərinə nail ola bilməyəcəklər. Büstü qoyulan şəxs təkcə Qarabağda Azərbaycanlılara qarşı deyil, eyni zamanda Abxaziyada Gürcələrə qarşı döyüşüb. O təkcə Azərbaycanın deyil, Gürcüstanın da düşməndir. Bir neçə şəxsin təşəbbüsü millət arasında münaqişə yarada bilməz. Orada iştirak edənlər Gürcüstan vətəndaşı olsalar da erməni əsl edirlər. Gürcüstan xalqı bu əməli dəstəkləmir. Azərbaycanı sevir, ən çətin zamanda ölkəmizə edilən yaxşılıqları unutmur. Cabir Məmmədov, Nailə Məhərrəmova, Orxan Əlxanlı, Səs TV.